Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri avqustun 3-cü səhər saatlarında Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərini intensiv atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat verib. Qeyd olunub ki, nəticədə müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Kazımov Anar Rüstəmoğlu aldığı güllə yarasından şəhid olub. Bildirilib ki, bölmələrimiz tərəfindən müvafiq tədbirlər görülür. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir. Onlara səbir diləyir. Allah rəhmət eləsin.